Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Mən sizi marşrut yolundan 100 metr məsafədə gözəl bir üç otaqlı ev təqdim edirəm. Bu evimizə gələn yoldur. Evimiz bax budur, hörmətli izləyicilərimiz. Xudmani həyəti var. 3 otaqdan ibarətdir. Kuxna, studiya, zal. Bütün kommunallar var. Evimiz hardasa 5-6 daş kürsü üzərində tikilib. Yaşayışa tam yararlıdır. Marşruta, məktəbə çox yaxın məsafədədir. Adətən müştərilərimiz belə bir ev axtarır ki, həm qiyməti münasib olsun. Sənədləri tam qaydasındadır, paket kupçadır. Yəni aldım birbaşa qeydiyyata düşmək mümkündür. Evimiz tam təmir olunub. Öz alıcısını gözləyir inşallah. Daxil oluruq evimizin içinə. Sağ tərəfdə yerləşir geniş bir kuxna zal formasında üç otağa düzəlmədir, hörmətli izləyicilərimiz. İmkanı az olan müştərilər və bu onun üçün tikilib ki, ailədə məsəl üçün uşaqla böyük yataq otaqları ayrı-ayrılıqdadır. 2 dənə yataq otağıdır. Bir bu balacalar üçün yataq otağı və böyüklər üçün ikinci bir yataq otağı. 3 otağa düzəlmədi. Qiymət 57 min azayına çıxıb. Onu da qeyd edeyim ki, bütün kommunallar var. Qaz, su, işıq daimidir. Kanalizasiya mərkəzidir. Və hamamın üstündə ehtiyat su çaynik qoyulub. Bizi izlədiyiniz üçün sizlərə təşəkkür edirik. Kanalımıza abunə olun ki, yeni çıxan ilkin videolarımızı siz izləyə biləsiniz. İnşallah görüşərik. Gəlin birbaşa sahibi ilə görüşdürüm və bu evə sahib siz olun. Sağ olun, görüşərik.